Havanın xassələri. Siz keçən dərsdə öyrəndiniz ki, hava müxtəlif qazların qarışığıdır. Həmin qazların xassələri ilə tanış oldunuz. Sual olunur. Bəs havanın hansı xassələri var? Havanın xassələri də onun tərkibində olan qazların xassəsinə oxşardır. Hava da şəffaf və rəngsizdir. Lakin səmaya baxdıqda biz qalın hava təbəqəsi mavi rəngdə görürük. Bütün cisimlərin çəkisi və həcmi olduğu kimi, havanın da çəkisi və həcmi var. Yəni hava yer tutur. Təcrübə 1. İri şüşə, qaba su tökün və boş stəkanı ağzı aşağı oraya sal. Suyun stəkana dolmamasının səbəbini izah edin. Şəkil 31. Su boş stəkana dolmur. Havanın çəkisi də var. Şəkil 32. Havanın çəkisinin öyrənilməsi. 32-ci şəkildə təsvir edildiyi kimi bir kolba götürüb nasusla havasını soraq və onu çəki daşları ilə tarazlaşdıraq. Sonra sıxacı açıb kolbaya hava buraxaq. Bu zaman tarazlı pozulacaqdır. Havanın sıxılması və elastik olması onun əsas xassəsidir. Rezin topu avtomobil şinlərini əllə basdıqda içərisindəki hava sıxılır. Əlinizi çəkdikdə sonra top və şin əvvəlki vəziyyətinə qayıdır. Bu, havanın elastik xassəsi ilə əlaqədardır. Hava istiliyi keçirirmi? Otaqda soba, elektrik qızdırıcıları havanı qızdırır. Lakin otağın temperaturu qızdırıcının temperaturundan çox az olur. Deməli, hava istiliyi zəif keçirir. Havanın bu xassəsindən istifadə edərək termos hazırlanmışdır. Evlərdə pəncərələrin çərçivəsini də bəzən iki qat düzəldirlər ki, arada hava qalsın. Bunun əhəmiyyəti nədir? Bilirsiniz ki, qışda heyvanların bədənində sıx və yumuşaq tüklər əmələ gəlir. Qar bitkiləri və torpağı donmaqdan qoruyur. İnsanlar qışda xəz paltı və xəz papaq geyirlər. İndi bunun səbəbi sizə aydındır. Heyvanların sıx və yumuşaq tükləri insanın xəzlərli papağı və paltosu içərisində qar dənəcikləri arasında həmişə hava qalır. Hava isə istilik pis keçirdiyi üçün bitki və heyvanları soyuqdan qoruyur. Təcrübə 2. 2 stəkan götürüb, içərisinə isti su töküb, temperaturunu ölçün. Ağzını şüşə parçası ilə örtün. Stəkanın birini açıqda saxlayın. O bir stəkanı boş kibrit qutusunun üstünə qoyub, üzərinə şüşə balon çevirin. Şəkil 33. Suyun soyumasını öyrənmək üçün təcrübə. Sonra yenidən termometrlə hansı stəkanda suyun tez olduğunu ölçün və nəticəsini izah edin. Sual və tapşırıqlar. 1. Havanın xassəsindən danışın. 2. Nə üçün şinlərə hava doldurulur? 3. Hava istiliyi necə keçirir? Havanın bu xassəsindən haralarda istifadə edilir? 4. 33-cü şəkildə təsvir edilən təcrübədə nə üçün stəkanın altına boş kibrit qutusu, üzərinə şüşə balon çevirmişdilər? 5. Evdə içərisində su olan qaba ağzı aşağı çevrilmiş stəkan salın. Havanın həcm tutumunu sübut edin.